Qubadlı rayon icra hakimiyyətinin təşkilatçılığı ilə Ulu Öndər Heydər Əliyevin anadan olmasının 100 illiyi ilə əlaqədar tarix yazan Əbədi Yaşar lider mövzusunda dərmi masa keçirilib. Video çarxa baxıldıqdan sonra tədbirdə çıxış edən Qubadlı rayon icra hakimiyyəti başçısının müavini Allahverdi Haqverdiyi qeyd edib ki, ümummilli lider Heydər Əliyev öz xalqını zamanın mürəkkəb tarixi siyasi sınaqlarından uğurla çıxarıb və ardıcıl mübarizə apararaq onu müstəqilliyə qovuşduran qüdrətli şəxsiyyətdir. Ermənistan-Azərbaycan münaqişəsinin beynəlxalq hüququn norma və prinsipləri əsasında həlli Ulu Öndərin qarşıya qoyduğu başlıca vəzif olub. Ölkəmizin bütün resursları, xalqımızın potensialı tarixi ədalətin bərpası üçün səfərbər edilib. Ulu Öndərin şah əsəri olan güclü Azərbaycan dövləti öz suverenliyini, müstəqilliyini qorumağa qadir olduğunu 44 günlük vətən müharibəsində şanlı zəfər qazanmaqla sübuta yetirib. Bu tarixi zəfər Ulu Öndər Heydər Əliyevin siyasi kursunun layiqli davamçısı, prezident Müzəffər Ali Başkomandan İlham Əliyevin müdrik siyasəti, güclü iradəsi, beynəlxalq təzyiqləri layiqincə dəf etməsi, rəşadətli ordumuzun misilsiz şücaəti və Azərbaycan xalqının öz lideri ətrafında yumruq kimi birləşməsi nəticəsində qazanılıb. Digər çıxış edənlər tarix yazan Əbədi Yaşar lider mövzusunda məruz ediblər. Qeyd olunub ki, qürur verici haldır ki, Ulu Öndərin memarı və qurucusu olduğu, hazırda böyük yüksəliş dövrünü yaşayan müstəqil Azərbaycan Respublikasının dövlət müstəqilliyi etibarlı əllərdədir. Şəmistan Fikrətli Elbrus İsmailov bu gün informasiya proqramı üçün.